Təmizliyə qarşı həssas insanların seçimi hər zaman güclü və asan istifadə olan toz soranlardır. Samsung bu üstünlükləri axtaranlar üçün mükəmməl seçim ola bilər. Toz soran tənzimlənə bilən gücü sayəsində hər növ döşəmələrdə yığılıb qalan tozları mükəmməl şəkildə təmizləyir. Kompakt dizaynda və yüngül çəkidə olması ilə seçilən toz soranlar təmizlik zamanı asan hərəkət edir. Bir dəfə istifadə üçün nəzərdə tutulan torbaların həcmi 3 litrdir. HEPA 11 mikrofiltri mikron ölçüdə olan gözlə görünməyən tozları özündə saxlayaraq otağa geri ötürmür. Sonda komplektə nəzər salmaq istəyirəm. Dözümlü materialdan hazırlanmış teleskopik boru heç vaxt zədələnmir. Təmizlik zamanı borunu boyunuza uyğun ölçüdə tənzimləyə bilərsiniz. Əlavə fırçası ilə döşəmə aralıqlarını mükəmməl şəkildə təmizləyə bilərsiniz. Əgər kiçik bir mənziliniz varsa, bu toz soran sizin üçün ən uyğun seçimdir.